أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد السلام عليكم ورحمة الله وبركاته اهدنا الصراط المستقيم Fatiha suresinin 6. ayəsidir və bu ayənin təfsiri barəsində bu günləri danışacaq, dəyərli müsəlmanlar. Dəyərli müsəlmanlar, biz nə qədər də Fatiha surəsini əzbər bilsək və nə qədər də onu hər gün onlarla dəfə təkrar etsək belə, bu Fatiha surəsi elə əzəmətli surədir ki, mənasına vardıqca içindən mənalar çıxır, insanı hər dəfəsində araşdıranda təəccüb edən mənalar çıxır. Ona görə də bu günləri də bu dərsi oxuyarkən heç kəs düşünməsin ki, İhdinəs sıratal mustaqim mənasını bilirəm də yəni. Allahım, məni düz yola yönəlt. Bəli, düz deyirsən, mənası budur. Amma gəl biraz da bunu incələyək, biraz da günümüzdə biz nələr yaşayırıq, onu bununla müqayisə edək, görəcəyik ki, bəzi anlamadığımız incə məqamlar var imiş. Hər halda belə olacaqdır. Və ona görə də diqqətlə qulaq asaq, çünki oxuduğumuz surə Fatihə surəsidir, dəyərli müsəlmanlar. Siz bilirsinizmi, bu surə barəsində Allah Subhanahu taala ayrıca mələk göndərərək müjdə xəbərini vermişdir ki, sənə Fatihə surəsi nazil olmuşdur. Bu Fatihə surəsinə Ummul Kitab deyilir. Ummul Kitab, yəni Qur'anın anası. Bütün mənalar bundan xaric olurdu deyə buna ana deyilib, Qur'anın anası. Necə ki, ana övlad doğur, bax, Qur'anın içindəki bütün mənalar da bu Qur'an Fatihə surəsinin içindən çıxır. O qədər dərin mənası var və o qədər Allah Subhanahu taalaya sevimli surədir Fatihə surəsi. İnanın, dəyərli müsəlmanlar, hətta ruqiyyə edənlər ki var, yəni dini metodlarla müalicə. Ruqiyyə edənlərin ən ideal oxuyacağı zikir budur, Fatihə surəsi. Yəni, hər kəsin əzbər bildiyi, o qədər mübarək, o qədər bərəkətli surədir ki, mənalarına vardıqca insan dəhşət bürüyür. Allah Subhanahu taala bu surəni iki hissəyə bölmüşdü. Hədisi Qudsidə. Həmən hədisi də Əbu Hüreyrə radiyallahu anhu rəvayət eləyir, səhihdir. İmam Müslim səhih sənəd ilə rəvayət etmişdir. Bunun bir hissəsini Allah Subhanahu taala qula aid edir. Yəni, qulum deyir ki, qulum deyəndə ki, Elhamdülillahi Rabbil aləmin, Allah Subhanahu taala ona cavab verir. Allah deyir, qulum məni nə gözəl həmd etdi. Ar-Rahman-ir-Rahim deyəndə Allah deyir, qulum məni nə gözəl səna etdi, təriflədi. Təsəvvür edirsiniz, qul dedikcə Allah deyir, qulum məni təriflədi, məni ucaltdı. Ta ki, qul deyəndə İhdinəs sıratal mustaqim. İhdinəs sıratal mustaqimdən isə başlayır, qulun özü barəsində danışdıqları. Ona görə də Allah Subhanahu taala 5 ayəni özünə məxsus edir, çünki orada qul deyir, tərif mənim Rəbbim olan Allaha aiddir. Rahmandır və Rahimdir, qiyamət gününün tək sahibidir. Yalnız sənə ibadət edirəm və yalnız səndən yardım istəyirəm. Bax, bura qədər Allaha aid oldu, sonra qul öz arzusunu deyir, öz istədiyini deyir. Və ona görə də həmən hədisdə Allah Subhanahu taala deyir ki, bu surəni iki hissəyə böldüm. Yarı mənə aiddir, yarı quluma aiddir.
Qul deyəndə ki, ihdinəs sıratal mustaqim. Ey Rəbbim Allah, məni düzgün yola yönəlt. Bunu deyəndə Allah deyir, nəyi istədinsə o sənə veriləcəkdir. Yəni, düz yola yönələcəksən ey qulum. Baxın, belə əzəmətli surədir. Və oxuduğumuz ayə isə həmən ihdinəs sıratal mustaqim, məni düz yola yönəlt. Hidayətə yönəlt. Baxın, ilk baxışdan bu bizə, nə gözəl ayədir, nə gözəl sözdür deyilir, kimi gəlir. Amma siz baxın, bu günləri bəzi insanlara deyəndə ki, Allah səni hidayət etsin, o adamın acığı gəlir. Deyir ki, mən azmışam ki, məni Allah hidayət etsin, mən yolumu tapmışam. Deyim, sıravi adamlarda olur bu xəta, bəzən özünü elmli sayanların da acığı gəlir, Bəzi insanlar olur ki, güya elmi vardır, bir diskusiyaya oturur, həmin diskusiyada ona deyəndə ki, Allah səni hidayət etsin, rəngi bozarır. Mən azmamışam. Özünə get bu duanı arzula. O adama deyirsən ki, ey cahil, Muhammed sallallahu aleyhi və səlləm hər namazında, hər rükət sayı qədər deyərdi. İhdinəs sıratal mustaqim. Allahım, məni düz yola hidayət et. Allahın Rəsulü azmışdı ki, yolunu. Allaha deyirdi, məni düz yola hidayət et. Və onun səhabələri deyərdilər bu sözü. Niyə onlar demədilər ki, biz yolumuzu tapdıq da, İslamı tapmışıq, şirk nədir, küfür nədir bilirik, halal nədir, haram nədir bilirik. Daha hansı yol axtarırıq biz? Niyə bu sözü demirdilər bilənlər? Və onlar bir-birlərinə də deyirdilər, Allah səni hidayət etsin. O adama ki, deyirdi, Allah səni hidayət etsin, o da deyirdi, əmin. Yəni, bəli, ey Rəbbim, qəbul et bu qardaşımın duasını, məni hidayət et. Bəli, dəyərli müsəlmanlar, bu günləri danışdığımız mövzuda əsas bizim qayəmiz budur ki, hidayət nədir? O hidayət nədir ki, biz hələ onu tapmamışıq? Hələ də Allaha bunu arzu edirik ki, Allahım mənə hidayət et. Əslində, dəyərli müsəlmanlar, o söz düzdür. Biz hidayət olmuşuq. Əlhəmdülillah. Yəni, biz vaxt var idi, şirk və küfr edirdik. Əlhəmdülillah, Allah subhanət hala bizi həmən küfr etiqadından özümüzü müsəlman görürdük, amma Allaha şərik qoşar, küfr edərdik. Allah subhanət hala bizi oradan xilas etdi. Bizi oradan xilas etdi, sıratal müstaqimə, düzgün yola. Amma biz həmən vaxtı da namaz qılırdıq axı. Biz həmən vaxtı da özümüzü düz görürdük axı. Biz elə bilirdik ki, düz yoldayıq. Necə ki, bugün bəzi özünə müsəlman deyənlər vardır ki, ona deyirsən ki, ey insan, sən Allaha şərik qoşursan, qəbirlərə, pirlərə yalvarırsan. Bu İslam deyil, sən azmısan, sən düz yolda deyilsən, bu cüra ölərsənsə, Allah şahiddir ki, cəhənnəm əhlisən. Çünki Qur'an-ı Kərimdə kifayət qədər ayələr vardır. Bax, o adam özünü harda görür? Haqda, düzdür? O özünü haqlı görür. Deməli, hər özünü haqlı görən haqlı deyil. İnsan deyəndə ki, ihdinəs sıratal mustaqim. Əgər o, həqiqətən də bu sözü deyəndə, özünü Allaha təslim etsə ki, Allahım, mən sənə təslim olmuşam. Ey mənim Rəbbim Allah, mənim ağlım kəsmir. Mən lazımı qədər bilmirəm, çox az bilirəm. Sən isə əl-alim olan Allahsan. Allahım, ən düz nədir? Məni ora yönəlt. Sən Allahdan sevə-sevə, göz yaşı ilə bu duanı eyləsən, Allah səni o şirk etiqadından çıxardıb, tövhid etiqadına salacaqdır. Deməli, kim şirkdən tövhidə dönübsə, deməli, o adam namaz qılanda bu sözü sevə-sevə deyib. Sevə-sevə deyib ki, Allah onu
batildən haqqa çevirib. Yaxşı, haqqa gəldi. Yenə də deyir axı bu sözü. İndi tutaq ki, Allahın Rəsulu sallallahu aleyhi və səlləm bir gün yanlış yoldaydı. Yəni, yanlış yol nə idi? İslam deyil idilər. Ata babası şirk etmişdi, Allahın Rəsulu isə şirk etmirdi. Allaha deyirdi, Allahım, düz yol hardadır, mənə onu göstər. Allah Subhanahu onu İslamla şərəfləndirdi və onu İslam dininin Rəsulu etdi. Daha yüksək şərəf. Və bütün bəşəriyyətin hörmətlisi oldu. Və sonra bu yenə də deyirdi axı Muhammed sallallahu aleyhi və səlləm. Allahım, məni düz yola hidayət et. Və biz də bugün tövhiddə olsaq belə, Allahın ən düzgün dinində olsaq belə, biz yenə də buna davam edirik. Bu nə içindir? Deməli, dəyərli müsəlmanlar, biz yaşadıqca qarşımıza problemlər çıxır və yaxud da ki, şübhələr çıxır. Bir də görürsən ki, şeytan bizə şübhə salır. Hər şey qaydasındadır, Biz namaz qılırıq, axirətə inanırıq. Bir də görürsən ki, xəyallar və bir fikir gəldi. Bir də mi axirət olmaz, Budur, bu dünyada da onu etmə, bunu etmə. Bir gəl axirətdə də heç nə olmasın. Necə olar bu? Baxın, bu fikir kimə gəlibsə, o mömindir. Həmin adam mömindir. Çünki Allahın Rəsulundan sahabə soruşub bunu. Ya Rasulallah, hərdən elə fikirlər gəlir başıma, o sözü səndən soruşmağa cürət etmirəm. Allahın Rəsulu deyir, Subhanallah, doğrusu, sənə gəlir o. Dedi, nə ya Rasulullah, mən deməmişəm sənə. Dedi, hərdən sənin içinə şübhələr düşür ki, heç birdən axirət olmaz. Birdən belə bu dünyada aldadıldıq, getmiş olarıq, onu bunu etmədik. Bu cür fikirlərdir. Deyir, Subhanallah, sən həqiqətən də Allahın Rəsulusan. Bəli, ya Rasulullah, bu mənə elə incidir ki, Allahın Rəsulu deyir, bu var ha, əsli İslamdır səndə olan. Deyir, ya Rasulullah, nə İslamdan deyirsən? Mən şübhə edirəm, mənə şübhə doğur. Deyir, o səndə deyil, səndə şübhə yoxdur. Səndə şübhə olsaydı, sən soyuyardın dindən. Bu səni incidir, bu səni narahat edirsə ki, Allahım, bu nə fikirlərdir gəlir mənə? Bu şeytandır, sənin fikrin deyil. Şeytandır, sənə vəsvəsə verir, səni aldatmaq istəyir, qorxma. Allaha sığın, Allahdan istə, Allah o şeytanı səndən qovacaq. Deməli, sən möminsən ki, şeytan sənə belə hücum edir. Sən sıravi cahil olsaydın, şeytan sənə belə hücum etməzdi. Deməli, dəyərli müsəlmanlar, kimdə də bu fikir oyanırsa, əslində yaxşı hal deyil. Çünki, deməli, şeytan sənə hücum eləyib. Amma Allaha sığın. Həmən belə fikir ağlına gəldisə, İhdinə sıratal müstəqim. Bax, bu ayəni oxu. Tək bu ayə deyil, Fatihəni oxu. Çünki Fatihə surəsi bütovluqda bir əzəmətdir. Duanın anasıdır, həqiqətən, ideal duadır. Fatihə surəsi ideal müalicədir. İnsan özünü Fatihə ilə müalicə etməsi. Amma mənasını bilərək, 7 kəlmədən ibarətdir. Bunun mənasını bilməyən müsəlman, heyf səndən, heyf. Sən bu surənin mənasını, 7 kəlməni niyə öyrənməmisən? Namazda bunun mənasını anlayaraq deyək, dəyərli müsəlmanlar. Biz deyəndə ki, İhdinə sıratal müstəqim, deməli, bizim arada qəlbimizə şeytan vəsvəsə verəndə və yaxud da ki, arada ixtilafa düşəndə biz düşünürük ki, Allahım, görəsəm düz bunun hansıdır? Bax, İhdinə sıratal müstəqimi hər gün deməyimizin səbəbi budur. Ki, Allahım, hər gün qarşıma nə problem çıxdısa, həmən problemdən məni düz yola yönəlt. Məni düz yola yönəlt. Buraxma məni başlı başıma, Allahım. Yəni, şeytan mənə hücum edəndə, məni şeytanla başlı başa buraxma. Bunu Allahın Rəsulu hər gün səhər və axşam zikirlərində bunu deyərdi. Və ey bugün səhər-axşam zikrini edən müsəlman qardaşlarımız və bacılarımız, siz də bu sözü deyirsiniz hər gün. وَلَا تَكِلْنِ نَفْسِي وَلَا تَكِلْنِ إِلَى نَفْسِي طَرْفَةَ عَيْنٍ
Bu duanı hər birimiz edirik. Bir zikrin içində olan bir hissəydi dedim. Yəni bunu hər gecə gündüz biz edirik. Müslümanların hamı edir. Səhər axşam zikirlərində. Mənası nədir? Ey mənim Rəbbim Allah, məni öz ağlımla, öz nəfsimlə heç vaxt başlı başına buraxma. Niyə? Bu çox gözəl duadır. Çünki həqiqətən də biz öz ağlımıza yönəlsək, biz öz ağlımızla özümüzü idarə etsək, o zaman qəzəb, nifrət, sevgi bizi aldadacaq. Ya sevdiyimizdən yanlış qərar qəbul edəcəyik, ya nifrətdən yanlış qərar qəbul edəcəyik. Bax, beləcə nəfsimizin köləsi olacaq. Ürəyimiz nə istəyir, nəfsimizdən nə keçir, ona yönələcəyik. Amma biz deyəndə ki, ihdinə sıratal müstaqim. Ey Rəbbim, məni başlı başıma buraxma. Qarşıma problem çıxdı, mənə düz yolu göstər. Sıratal müstaqim. Məni düz yola hidayət et. Əyri yol da var. Bəli, bəli. Əyri yol cəhənnəmə gedən yoldur. Əs-Saffat surəsi 23-cü ayə. Fahduhum ilə sıratil cəhim. Bunu Allah deyir. Onları cəhənnəmə gedən yola yönəldin. Sübhanallah. Deməli, bir insan ki, layiq olmadı, Allahın sevgisini qazana bilmədi, Allaha şərik qoşdu, Allahdan qeyrisinin adını çağıraraq Allahdan yardım dilədi, o zaman Allah o şəxs üçün deyir öz mələklərinə. Fahduhum ilə sıratil cəhim. Onları cəhənnəm yoluna yönəldin. Deməli, başında əmmamə olmasına baxmayaraq, uzun illər din oxuduğuna baxmayaraq, bəzi o İranın əksər, bəzi yox, belə tamamına yaxını özünə müctəhid deyir, amma baxırsan ki, başında o qədər parçanı bürüyüb, gedib qəbrin qabağında namaz qılır. Gedib övliyaların qəbrindən yardım diləyir. Ziyarətgahlarda sürünür, amma müctəhiddir. Deməli, Allah onun üçün deyib ki, onu cəhənnəm yoluna yönəldin. Ona görə ondan asılı olmayaraq o iddia edir, özünü haqlı görür və özünü dində görür, halbuki cəhənnəm yolu üstündədir. Çünki müşrik əbədi cəhənnəmdə qalacaq. Müşrik kimdir? Allahdan qeyrisinə dua edənlər. Dəyərli müsəlmanlar, kiminsə belə bir xətası varsa, xətasını düzəltsin, təkəbbürlənmə, ey Allahın qulu, təkəbbürlənmə, biz demə, biz bilirsən kimdir? Biz Muhammed sallallahu aleyhi və səlləm və onun sahabələri və bizük, yəni İslamda birləşənlər, şirk əhilləri, Allahdan qeyrisinə dua edənlər, Allahdan qeyrisi üçün qurban kəsənlər, biz deyil, onlardırlar onlar. Biz dedikdə İslam toplumu özünə biz deyirsə, deməli başında Muhammed sallallahu aleyhi və səlləm və onun sahabələri və onun ətrafında yığılanlardır biz. Yəni, ihdina sözü nədir? Bizi yönəlt, məni deyil. İhdina, bizi yönəlt. Sıratal müstaqim, düzgün yola. Deməli, biz bütün müsəlmanlar Allaha belə dua edirik. Ona görə də deməli, biz Allahdan layiqincə istəməsək, hər dua edəndə qəlbimiz coşub daşmasa, Allah bizi tərk edər. Allah da bizi tərk etsə, mələklərinə deyər, yönəldin bunu cəhənnəmin yoluna. Düzəlmədi ki, düzəlmədi. Nə qədər eşitdirərlər, nə qədər başa salarlar. Allahın Rəsulu dedi, onun sahabələri dedi, onun ardınca gələn tövhid dəvətçiləri dedi, qabağında Qur'an-ı Kərim, başa düşmür ki, başa düşmür. Yenə də gedir qəbirlərə yalvarır, yenə də gedir kiminsə köynəyinin parçasını axtarır, kiminsə əlindən konfet alır ki, bu mübarək adamdır, konfeti ver mənə. Kiminsə öz pulunu verir ona, ondan pul alır, deyir ki, sən pul ver mənə, sənin pulun mübarəkdir. O pulu saxlayır cibində, üstünə nişan da vurur, xərcləmir ki, cibimə bərəkət gələcək. Bu adamı necə yönəldəsən ki? Necə Allah Subhanahu taala bu adam üçün desin ki, bunu cənnətə yönəldin?
Düzdür, ola bilər cahildir, bilmir. Bəs eşidəndən sonra biz buyuq, atam belə olub, babamız belə olub, biz də belə olacaq deyənə əlbəttə ki, Allah deyəcək, fahduhum ilə sıratil cəhim. Onları cəhənnəm yoluna yönəldin. Deməyəcək ki, fahduhum ilə sıratil mustaqim. Bu ayədə belənsiyi də var. Onları düz yola yönəldin. Allah bunu eşidib, dinləyib, ondan nəticə çıxardanlara deyir. Kim eşitdi, dinlədi və ondan sonra dəhşətə gəlib də sonra dua etdisə ki, Allahım, sən məni düz yola yönəlt, Allah əlbəttə ki, onu düz yola yönəldəcək. Və innəkə lətəhdi ilə sıratel mustaqim. Şura surəsi 52-ci ayə. Ey bizim Rəbbimiz Allah, həqiqətən də sənsən insanları düz yola yönəldən. Bəli, Allahdır o. İnnəkə, həqiqətən də sənsən, Allaha deyirik. Elhamdülillahilləzi hədənə lihəzə. Əl-A'raf surəsi 43-cü ayə. Cənnətə gedənlər deyəcək, həmd olsun o Allaha ki, bizi bu yola yönəltdi. Deməli, Allahdır cənnət yoluna yönəldən. Allahdır cəhənnəm yoluna yönəldən. Bəs cəhənnəm yoluna yönələnin günahı nədir ki, Allah onu cəhənnəmə yönəltdi? Deməli, Allah ona lazımı qədər xəbər çatdırdı, o adam təkəbbür etdi. Deyildi, təkəbbür etdi. Deyildi, təkəbbür etdi. Allah da sonunda deyir ki, bırax onu. Bırax onu. Əl çək ondan. O düzəlməyəcək. Düzəlmirsə, qoy getsin cəhənnəmə. Odur, dəyərli müsəlmanlar. Ey Allahın qulları, ey xalqımız, ey insanlar, təkəbbür etməyək. Haqq sözünü eşitdik, baş əyək. Çünki sən baş əydiyin o şəxs deyil. Sənin baş əydiyin ayələrdir. Allahın kəlamıdır. Allahın kəlamının qabağında baş əy. Dik danışma. Bilmədiyin sözləri danışıb da özünü haqlı çıxartma. Əgər Allaha şərik qoşursansa, bu saniyə tövbə elə. Əgər haçansa bir ziyarətgaha gedib, oradan yardım istəmisənsə, indi tövbə elə. Vallahi sən Allaha şərik qoşmusan. Bu cürə yaşanmaqla sənin namazın da namaz deyil, qurbanın da qurban deyil. Hər şeyi məhv edirsən. Özünə əziyyətə salma, özünə zülm etmə. Tövbə et, haqqa dön. Haqq nədir? Düz yoldur. Sən kiminsə yoluna gəlməyəcəksən ki, filan kəs deyənlər oldu, mən onların mı yoluna gedəcəyəm? Xeyr, sən düz yol Allahın bizə göndərdiyi, Rəsulü ilə göndərdiyi yoldur. O yolda Allaha şərik qoşmaq yoxdur. O yolda Allahdan qeyrisindən dua etmək, yardım istəmək, nəzir vermək yoxdur. O yolda Allah üçün bir iş görmək vardır. Yalnız və yalnız Allah üçün ibadət etmək vardır. İhdinəs sıratal mustaqim, yəni ey mənim Rəbbim Allah, məni düz yola hidayət et. Bu duanı edəndə içimizdən bir duyğu keçirdək. Düz yol. Haradır o? Muhammed sallallahu aleyhi və səlləm necə gedibsə Allahım məni ora yönəldi. Ata babamın dininə yox. Filan alimin, filan müctehidin dininə yox. Məni Allahın Rəsulunun yoluna yönəldi. Bu duanı edək. Ola bilər ki, sənin hörmət etdiyin bir alim var. Olsun. Heç bir alimin yolu yoxdur. Misal üçün, İmam Əbu Hənifənin yolu, İmam Malik, İmam Şafi. Bunların nə haqqı var ki, biz bunların yolun gedək? Nə haqları vardır? Onların haqqı yoxdur. Onlar bu yolun alimləridir. Getdiyimiz yol Allahın bizim üçün Rəsulü ilə göndərdiyi yoldur. Bu yolun başında Muhammed sallallahu aleyhi və səlləm durur. فَإِنَّ خَيْرَ الْهَادِ هَادِي Muhammed. Ən xeyirli hadi, hidayət yolunun yolçusu Muhammed sallallahu aleyhi və səlləmdir. Yəni biz də onun yolu ilə gedirik. Yol budur. Heç kəsin adına bağlı yol yoxdur. Hər kəsin anladığı ola bilər. O anlam da dəyişə bilər. Ola bilər ki, bir şeyi İmam Əhməd gözəl bilsin, ola bilər ki, bir şeydə İmam Malik xəta etsin. Biz bunların xətaları ilə birlikdə bu yolu gedə bilmərik. Gedəcəyimiz yol Rasulullahın gətirdiyi yoldur və o yolu getməkdir. Ona görə də hər dəfə namazda deyəndə İhdinas sıratal mustaqim, bax bu sözü xəyalından keçirdi.
Yəni Allahım, məni peyğəmbərin getdiyi yola apar. O yolu istəyirəm səndən. Məni ona yönəlt. Allah Subhanahu taala bizi hidayət etsin. Amin. Vəssalamu aleykum və rahmetullahi və bərəkatuh.